sağ olun. Ben çok şu adamı sizi görmeye şahsen tanış olmaya sizinle. Hiçbir fikir hayır şeyim sizden o barada danışmaya. Yaxşı mı? Çok sağ olun ki gelmişsiniz. Hamınıza büyük minnettarlığımı bildiririm. Sizin tamaşada qəhrəmanınız dedi ki, görünməzliyə çəkilir. İndi biz sizi görməyəcəyik. Yox, Rus dramasında Allah qoysa, niyə görmürsünüz? Tamam. İnşallah orada işləyirəm, davam edirəm, hələ olacaq da tamaşalar. İnşallah hər şey yaxşı olacaq. Hissdir, şərəfli bir hissdir. Çox şey öyrənirsən. Onunla oynamaq bir məktəbdir. Ümumiyyətlə, təkcə Fuad müəllimlə yox, bütün tərəf müqabillərim hamısı çox güclü oynayırdı. Və ümumiyyətlə, rejissorumuz da çox güclü idi və mənim üzərimdə böyük əməyi var. Mən çox pis oluram da. Tamaşa hər zaman möhtəşəm olub. Sadəcə olaraq mən təəssüf hissi keçirdirəm ki, tamaşaçı, hətta sizlər, hətta siz, tamaşaçı sənət naminə deyil, aksiya naminə, nəsə bir hadisə baş verincə teatra üst tutub teatra gəlirsiniz. Təəssüf hissi ilə bunu deyirəm.